Xəbər verdiyimiz kimi, Azərbaycan Xalq Hərəkatında son vaxtlar vəziyyət daha da gərginləşir. Bugün isə hərəkata üzv olan Gələcək Azərbaycan Partiyasının fəal üzvlərindən olan Nurlan Cəfəri, AK Partiya sədri Tural Abbaslını, GAP sədri Ağasif Şakiroğluya qarşı düşmənçilikdə günahlandırıb. Bugün Ağasif Şakiroğlunun müavinləri qədər partiyasının üzvü olmayan Tural Abbaslı indi də Qurban Məmmədovun əli ilə sədrimizi hərəkətdən qovmaq istəyir. Özü də legitim olmayan iclasda. Sən partiyanı üzv yığa bilmirsən, hərəkətə necə üzv gətirəcəksən, ay oyunbaz? Tural bəy, boynunuzdakı ipin ucu artıq görünür, xəbəriniz var? Sahibiniz Qurban Məmmədova deyin, ipi bağlayanda bari peşəkar şəkildə bağlasın. Utanmaz-utanmaz məni məhkəməyə verib. Müxalif gənci məhkəməyə verən ya iqtidarın adamıdır, ya da iqtidarın əmrini yerinə yetirən siyasi oyunbaz. Səni məhkəmə qapısında süründürməsəm, mən də adımı dəyişərəm. Statın sonu.